Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə Xırdalan şəhəri tam mərkəzində, düz Heydər Əliyev parkının yanında. Bura Heydər Əliyev adına parkdır. Şəhərə gedən marşrutlar düz buradan gedir. Yəni tanıyanlar bu ərazini yaxşı bilir, tam mərkəzdir. Keçi evi içində sizə təmirli şəkildə satılan bir mənzil çəkib təqdim edirəm. Qiymət superdir. Yəni 845 manata düşür bir kvadratı. Bax, belə bir iri qonaq otağıdır. Hardasa bir 35-40 kvadrat var bura. 12 mərtəbəli binanın ikinci mərtəbəsidir. Mansard deyil. Üstü beton. Lift də birbaşa mərtəbəyə qalxır. Mansardlar isə bir mərtəbə aşağıda dayanır lift. Mənzilin giriş qapısıdır. Və burada yataq otağıdır. Yəni buradan da pəncərə açmaq olar. İçəridən də bu qonaq otağında pəncərə açmaq olar. Və burada qardırob üçün yer düzəldilib. Ümumi sahəsi 110 kvadrat. Hamamla ayaq yolsa ayrı ayrılığındadır. Bina tam yaşayışlı, qazlı, su işığı daimidir. Bu da ki mətbəxidir. 93 min manata, qiymət super qiymət. Bir kvadratı düşür 845 manata. Yəni ev içində də sizə göstərdim. Və burada materialları da var. Təmiri davam etmək üçün. Kim alsa Allah xeyir versin.